Salam. Bu Qurban Bayramı münasibəti ilə bütün müsəlmanları təbrik edirəm. Həmçinin müsəlmanlığı qəbul edənləri də təbrik edirəm. Və eləcə də mən evdə olsam da şagirdlərim sizləri unutmuyub. Az sonra onların videolarına baxacaqsınız. Onlar da sizi sevə-sevə təbrik edib. Salam müəllimə, səni və dostları Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Allah kəsdiyiniz qurbanı, etdiyiniz duaları qəbul etsin inşallah. Qurban Bayramınız mübarək. Salam, Qurban Bayramınız mübarək. Allah kəsilən qurbanlarınızı qəbul eləsin. Amin. Müqəddəs Qurban Bayramınız mübarək. Allah kəsdiyiniz qurbanları qəbul etsin. Salam dostlar, Müqəddəs Qurban Bayramınız mübarək olsun. Sağ olun. Salam müəllim, hamının Qurban Bayramı mübarək. Bütün Azərbaycan xalqının Qurban Bayramı mübarək. Bütün əzizlərimin Qurban Bayramı mübarək. Allah qəbul eləsin. Qurban Bayramınız mübarək. Salam müəllim, bütün müsəlmanlarım Qurban Bayramı təbrik edirəm. Kəsilən qurbanlarını Allah qəbul etsin. Dəli müəllim olmaqla bütün müsəlmanların Qurban Bayramını təbrik edirəm. Salam, hamımızın Qurban Bayramı mübarək. Allah hamımızın qurbanını qəbul etsin. Salam, sinif yoldaşlarımın müəllimlərim. Müəllimim, Qurban Bayramımız mübarək. Allah kəsdiyiniz qurbanları qəbul eləsin. Əziz müsəlmanlar, Qurban Bayramınız mübarək. Allah bütün kəsinin qurbanlarınızı